Moskvada Bulat Sursi təyinatı dəstəsi də daxil olmaqla bir neçə polis bölməsi kriminal sfotkaya baskın təşkil edib. Fərqvar xarici media istinadən xəbər verir ki, keçirilən əməliyyat nəticəsində 59 nəfər saxlanılıb, çox sayda silah götürülüb. Liberec, Paskresinski və Kalaminski rayonlarından olan kriminal qruplaşmaların liderləri ilə Qafqaz etnik kriminal strukturlarından birinin nümayəndələrinin görüşü restoranda baş tutub. Məkanda yoxlama zamanı 20-47 yaş arası 59 nəfər olub. Onlardan çoxu əvvəllər həbs olunublar. Şəxsi axtarış zamanı 15 travmatik silah, 5 karabin, tüfəng və 15 bıçaq götürülüb deyib. Hüquq-mühafizə orqanlarının məlumatında qeyd olunub. Məlumatı əsasən bütün götürülən silahlar tədqiqata göndərilib. Nəticələrə əsasən prosessual qərar qəbul olunacaq. Sfotkanın iştirakçıları daha əvvəl törədilmiş cinayətlərdə və qanun pozuntularında iştirakı olub-olmadığını yoxlamaq üçün polis bölməsinə aparılıblar.